Bugün müstəqil ölkəmizin ilk konstitusiyasının qəbul edilməsindən 27 il ötür. Bu fikirlər Xarici İşlər Nazirliyinin 12 noyabr Konstitusiya günü ilə bağlı sosial şəbəkə hesabındakı paylaşımında bildirilib. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin rəhbərliyi ilə hazırlanmış və referendumla qəbul edilmiş konstitusiya dövlət quruculuğumuzun möhkəm təməlidir. Konstitusiya günümüz mübarək deyə Nazirliyin paylaşımında qeyd edilib. Qeyd edək ki, Azərbaycanın ilk Konstitusiyası 1995-ci il noyabrın 12-sində referendumla qəbul olunub. Həmin tarixdən etibarən hər il noyabrın 12-si Azərbaycanda Konstitusiya günü kimi qeyd edilir.